sözü vardı ki, istedada göre çok sağ ol. Onu bir yaxşı yazardı kitaba. Rusça yerdi, spasibo za talant. Özü isə əsl istedadı idi. Rəssam, incəsənət xadimi, siyasiyyatçı, grafika ustası. Azərbaycanı dünyada tanıdan dahi şəxsiyyət, əbədiyyətə qovuşan Tahir Salahov. Portret, natürmod və peyzaj janrında ölməz əsərlərin yaradıcısıydı o. Xalq rəssamı Ömər Eldarov deyir ki, mərhum sənətkar son zamanlar ürəyindən çox şikayət edərdi. O gedirdi Almaniya, orada klinika var. O gelmişdir, mən bu klinikaya gedirəm. Onlar çok yüksek seviyede beni düzelirler. Ben ahırıncı da orada gidip oraya, orada rehberde gidip. Üreğinde problem var idi dediniz. Üreğinde. Onu da işleyip, Moisey Van Zabı'da. Balerina kimi, solistka kimi. Varvara, onun adıydı. O da rehberde gidip bir iki ay kapı. Həyat yoldaşının ölümü ona daha çox təsir etmişdi. Lakin hətta bu vəziyyətdə də daim yaradıcılıqla məşğul olardı. Həmkarları Tahir Salahovu 92 yaşı olsa da gümrah və həyat eşqi ilə dolu insan kimi xatırlayırlar. Azərbaycan təsviri sənətinə ağır itki üz verib. Mən deyərdim ki, dünya təsviri sənətində bir parlaq bir sənətkar idi. Azərbaycana aid çox klasik əsərlər vardı. Son illərdə onun böyük sərgisi oldu Expo'da, yaradıcılıq sərgisi. Biz hamımız iştirak elədik, böyük işlərlə məşhur oldu. Mənim bilirəm ki, onun dediyi, elədiyi işlər son vaxtlarda da o yaşının çoxluğuna baxmayaraq çox enerjisi insan idi, yəni əsərlər yaratdı. Son əsərlər də o, sonra xalça sənətində yeni işlər fikirləşmişdi, onları elədi. Dahilər, sənətkarlar ölmür deyirlər. Tahir Salahov da əbədi yaşayacaq. Onu yaşadan sadəcə yaratdığı və yadigar qoyduğu əsərləri yox, həm də davamçıları olacaq. Dərs verib bizim incisənət institutda, fakültədə, rəssamlıq fakültədə, o Moskvada da Surikova institutda dərs verib. Onun dalınca davamı var çox. Ancaq bizim üçün lab Rusiyada. Bu çok büyük etkidir. Məşhur əsər Qara Qarayevin portreti, təmirçilər, səhər eşalonu. Bu birinci işləridir ki, o eseri miqyasında özünə yer tapdı. Çox yazdılar yadıma gəl, biz elə tələb edik. Ondan sonra böyük əsər Abşeron qadınları, sonra Xəzərin sahilində. Onun yaşadığı çox sənətkar ömrüdür, maraqlı ömrüdür. Allah rəhmət eləsin. Çinarə Vaqif, İsa Kazımov, Emin Tağıyev, Tiri Səhər.